Bakı Ağır Cinayətlər Məhkəməsində Ermənistan tərəfindən Qarabağda döyüşlərə cəlb olunmuş Rusiya vətəndaşı olan Dubakov Eduard Sergeyeviçin cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Hakim Samir Əliyevin sədirliyi ilə keçirilən prosesdə ittiham aktının elan olunması, təqsirləndirilən şəxslərin ifadə verməsi məsələsi hazırda içəridə keçirilir. Rusiya vətəndaşı olan Dubakov Eduard Sergeyeviç barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 214.3.1 terrorçuluq, terrorçuluğu maliyyələşdirmə, 218.2. Cinayətkar birliklərdə və təşkilatlarda iştirak etmə, habelə mütəşəkkil dəstələrin təşkilatçılarının, o cümlədən olan rəhbərlərinin və s. nümayəndələrinin birliyində iştirak etmə, 318.2. Azərbaycanın dövlət sərhədlərinin qanunsuz olaraq keçmə maddələri ilə ittiham edilir.